Allah rahmet eylesin merhum Sığatül İslam Şeyh Küleyni Aleyhirrahmani. Bir neçə əsəri var, ən böyük təşəyyü aləmində şöhrət tapan 4 kütüb-i ərbədən biri Usul-ü Kafi, 4 əsas kitabdan biridir. Usul-ü Kafi, hətta İmam Zaman Aleyhisselamın bu kitab haqqında sözü var ki, Əl-Kafi yəkfili şiətina. Kafi, Usul-ü Kafi kitabı bizim şiələrimizə bəhs edər, kifayət edər. Yəni, əgər oxuyub əməl eləsən, yetər. Yəni, bu cür bir kitab. Orada bölümlər var. Babu, əql və cəhl. Ağıl və cəhalət mövzusunda bir abidin haqqında yazır. Mələkum minəl mələikə. Mələklərdən bir mələk cəzirələrdən o bir yerdən keçərkən bir abidin su üzərində ibadət etdiyini görür. Axı suyun üzərində dayanmaq, durmaq bu özü böyük, yəni insanın məqamının yüksəlişindən xəbər verir, xüsusi dərəcəsindən xəbər verir. Bir abidin suyun üzərində namaz qılıb ibadət etdiyini görür və bunun çox böyük məqama sahib olduğunu düşünərək gəlir Rəbbimizdən, Allahımızdan həmin abidin məqamını mənə göstər, mənə nişan ver deyə soruşduqda Allah abidin məqamını göstərəndə bu mələk onu aşağı sanır ki, bu mənada ki, Rəbbim axı o bu qədər əməlin sahibi, suyun üzərində ibadətlə məşğul olduğu halda nədən bunun məqamını kiçiltmisən, az, öz aləmində? Ağa Rəsulullah buyurur, Ənnas məcziyunə bi'uqulihim. İnsanlar ağıllarına görə cəzalanarlar. Yəni, insanın əqli, insanın daxili peyğəmbəridir. Ola bilərsən, bir yerdə hökmü bilmirsən, məsələ bilmirsən. Amma əqlün sənə bunu belə et deyə söylüyür. Sən o əqlün əksinə gedirsənsə, orada o zaman ona görə cəzalanacaqsan. İnsanlar öz əql və düşüncələrinin tutumuna görə mükafat və ya cəzaya sahib olacaqlar. Və orada Allah buyurur ki, mən onun əməlini ibadətinə görə yox, əql və düşüncəsinə görə o məqamı. Bəzən görsən, insanın zikri təsbih əlindən düşmür, amma zikirdən ayrılan kimi elə bir söz deyir ki, nə zikrə uyğundur, nə ibadətə uyğundur. Yəni, heç bir uyğunluğu yoxdur. Və buyurur ki, sən en yer aləminə, İnsan surətində bir neçə gün onunla həm yoldaş ol, həm söhbət ol və onun əqlinə görə bu məqamı verdiyimin özün şahidi olarsan. Mələk gəlir bir surətin insiyyim, bir insan surətində, bəşər surətində bir neçə gün bu abidlə həm söhbət olur. Bir gün bu mələk abiddən soruşur ki, sən ki bu yaşıllıqdasan, bu gözəl yerdəsən, təbiətin ən görməli yerlərindən birindəki ibadət edirsən, nə istəyərsən olsun, burada nə çatışmır? İnsan söhbət əsnasında məlum olur. Bu mələkə cavab verir, bilmir mələkdir, bir insan sanır, adam övladı sanır. Deyir, hər şey gözəldir, amma Allahın bir uzun qulağı yoxdur ki, yolluya gəlib bu otları yiyə. Burada otlar qalıb belə, yəni bir heyvanatı yox ki, gəlsin bunları yesin. Hər şey gözəldir, amma gözəl olmayan burasıdır ki, Allahın bir heyvanı yox ki, gətirə, yolluya, xəlq edəyə, bunları yiyə. Və mələk o zaman bunun əqlinə görə Allah, yəni əgər insan əql və düşüncəsi yüksək olmuş olsa, Allahın təqdirinə dəxalət eləməz. Yəni, Allahın təqdirinə təslim olaraq onunla razılaşar. Yəni, Allah nəyin doğru və düzgün olduğunu o bilir. Bəzən görürsən, Allah bir övladımızı əlimizdən aldıqda, Allah heç bir atıya, anıya övlad, körpə, dağı çəkdirməsin, göstərməsin. Bu bizim duamızdır. Amma biz görürük, dua eləsək də illərlə bunun hal şahidi oluruq.
aramızda olanların belə başına gəlmiş, o hadisəni yaşamış. Amma məsələ burasıdır ki, bəzən insanlar bu cür söyləyir ki, o vaxtsız getdi. Əslində bu ifadə bəşər tərəfindən Tanrıya isyandır. Çünki onu vaxtında yaradan Allah vaxtında da aparmış. Tanrı baxışıyla vaxtsız anlam, vaxtsız bir şey yoxdur. Yəni vaxtında gətirdiyi kimi, yaratdığı kimi vaxtında da onu öz huzuruna qovuşdurmuş. İnsanların düşüncəsinə görə Allah onu mükafatlandırar. Ən nas məzziyunə bi uqulihim.